4 iyunda Azərbaycan-Gürcüstan dövlət sərhəddində Keşişçidağ dövlət tarix mədəniyyət qoruğunun ərazisində bir qrup şəxs tərəfindən dövlət sərhədini pozmaqla təxribat xarakterli hərəkətlərin törədiləcəyi barədə məlumatlar əldə olunur. Dövlət sərhəd xidmətinin məhbuat mərkəzində millaza verilən məlumat əsasən əldə olunmuş məlumatlar barədə Gürcüstanın sərhəd mühafizəsi rəsmi qayda məlumatlandırılıb. Məlumatda qeyd olunub ki, dövlət sərhəd xidməti bununla əlaqədar rəsmi olaraq bildirir ki, dövlət sərhədində istənilən təxribatın qarşısı qətiyyətlə alınacaqdır və bu zaman baş verə biləcək fəsadlara görə təxribatın təşkilatçıları məsuliyyət daşıyacaqlar.